Azərbaycan Silahlı Qüvvələrinin zabiti Möhbalı Fərid Kəmaləddin oğlu şəhid olub. Bu barədə Millət Vəkili Etibar Əliyev məlumat yayıb. O, Milli Məclisin deputatı Həmkarlar İttifaqının sədri Səttar Möhbalıyevə əmsi nəvəsinin şəhid olması ilə bağlı başsağlığı verib. Yaxınlarının sosial şəbəkələrdə yaydığı məlumata əsasən, şəhid Fərid Möhbalı 1994-cü ildə Naxçıvan Muxtar Respublikasının Kəngərli rayonunun Qıvraq qəsəbəsində anadan olub. Qeyd edək ki, Səttar Möhbalıyevin qardaşı Əhməd Möhbalıyev də 1-ci Qarabağ müharibəsi zamanı şəhid olub.